Görənlərin diqqətini çəkir, magistral yolla Üzübakıya doğru hərəkət edir. Çiyinində Azərbaycan bayrağı olan şəxs yaşadığı Şəmkir rayonundan paytaxta qədər olan 410 kilometrlik məsafəni piyada qət etməyi planlaşdırıb. 35 yaşlı Səyyar Musayev 8 gün piyada getməklə 20 yanvar hadisələrinin 30-cu il dönümü günü Şəhidlər xiyabanına çatmağı düşünür. O, artıq yolun bir hissəsini arxada qoyaraq Coranboy rayonuna çatıb. Əməkdaşlarımızla söhbətləşən Şəmkir sakini gecələr bir neçə saat istirahət etməklə yola davam etdiyini bildirib. O, Saburkənddən çıxmışam, Şəmkir rayonu Saburkən kəndindən. Küçəmiz 28 mark küçəsidir. Haradasa da hesabımızda götürmüş ki, ayın 20-sinə kimi inşallah 12-si günü çıxmışam. 20-sinə kimi inşallah 20-si günü orada olmalıyam. 20-si günü saat 11-də, 12-də. Səyyarın piyada getməkdə məqsədi Şəhidlər xiyabanının müqəddəsliyinə diqqət çəkməkdir. Onu yolda görənlər isə çay, çörək təklif etməklə yanaşı şəkil də çəkdirirlər. Bizdə yolda qarşılaşanlar hamısı Allah razı olsun deyirlər, Allah canını sağ eləsin deyirlər, siz bizim fəxrimizsiniz deyirlər. Bütün maşınlar, piyadalar, hamısı, insanların hamısı fəxr edirlər. Fəxr olunmalıdır. Fəxr olunmalıdır. Gecə yol qıraqlarında kim yüzümüzə xoş baxırsa sağ olsunlar. İnşallah belə dayanırıq, 3 saat, 4 saat belə istirahat edirik. İmkan edirlər, sağ olsunlar. Səhər saatlarından da yola başlayırıq. Səhər saatlarından saat 4-5-in yarısına yolumuza başlayırıq. Yorulmadan yoluna davam edən Səyyar Musayev yanvarın 20-si səhər saatlarında Şəhidlər xiyabanına çatmaq niyyətindədir. Elvin Qudratov, Rahim İbrahimoğlu, Dünya TV.